NATO ölkələri indi təkcə Kiyevin qərbin uzaq mənzilli silahlarından mümkün istifadəsini müzakirə etmir. Onlar Ukrayna münaqişəsində birbaşa iştirak edib etməmək barədə qərar qəbul edirlər. Bu sözləri Rusiya prezidenti Vladimir Putin jurnalistlərə açıqlamasında deyib. Bu raket sistemləri üçün uçuş missiyaları yalnız NATO ölkələrinin hərbi personalı tərəfindən həyata keçirilə bilər. Ona görə də söhbət Ukraynanın Rusiyaya bu silahlarla zərbə endirməsinə icazə verib-verməməkdən getmir. Əsas məsələ ondan ibarətdir ki, NATO ölkələri hərbi münaqişədə birbaşa iştirakla bağlı danışıqlar aparır. Əgər bu qərar qəbul olunsa, NATO ölkələri Ukraynadakı müharibəyə birbaşa daxil olacaq, deyə Rusiya prezidenti qeyd edib.